Avrupa İttifaqının iqtisadi və investisiya planı çərçivəsində Azərbaycana ayırdığı 2 milyard avro vəsait kənd yerlərinin inkişafını dəstəkləməyə imkan verəcək. Bu fikirləri Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyinin rəhbəri Peter Mixalko Azərbaycanda kənd yerlərinin inkişafı və milli agroturizm sisteminin yaradılması mövzusunda seminarda səsləndirib. Azərbaycanın agroturizm sahəsində böyük potensialından bəhs edilib. Qeyri-neft sektorunun inkişafı baxımından böyük potensiala malik olan kənd turizminin inkişafı regionlarda məşğulluq səviyyəsini artıracaq, təsərrüfat sahiblərinin gəlirlərini çoxaldacaq. Agroekoturizm layihələri pandemiya dövründə çətinliklərlə üzləşən daxili turizmin yenidən canlanmasına təkan verəcək. Çünki şəhərdən rayona gedən şəxslər bir günlük olsa belə kənd həyatı yaşamağa, ekoloji təmiz kənd təsərrüfatı məhsullarının dadına baxmağa böyük maraq göstərirlər. Agroekoturizm kənd təsərrüfatı və turizm sektorlarının kəsişmə nöqtəsidir. Bu həm də fermerlər üçün əsaslı investisiya tələb etməyə, onlar üçün yeni gəlir mənbəyi formalaşdırmağa imkan verər sahədir. Bu potensialın aqrar sahə ilə əlaqələndirilməsi regionlarımızda turizmin inkişafına əlavə təkan verəcək, rayon və kəndlərimizin turizm potensialının üzə çıxması üçün yeni imkanlar yaradacaqdır. Turizm sənayesində çalışan böyük şirkətlər agroturizm segmentinə kifayət qədər böyük sərmayələr yatırır. Yerli və xarici investorların bu sahəyə cəlb edilməsi üçün kompleks tədbirlərin həyata keçirilməsinə ehtiyac var. Bu barədə isə kiçik və orta biznesin inkişafı agentliyinin sədri Orxan Məmmədov danışdı. Satış kanalların genişləndirilməsinə də ciddi zərurət vardır. Bu baxımdan tur operatorlar maraqlı paketlər hazırlamalı və yeni marketing siyasəti formalaşdırmalıdır. Bugün ölkələr turizm axınının cəlb edilməsi uğrunda bildiyiniz kimi ciddi mübarizə aparır və belə bir şəraitdə turizm sənayesinin iştirakçıları global rəqabətə davam gətirmək üçün yeni çağırışlar və tələblər ilə ayaqlaşmalıdır. Orxan Məmmədov əlavə etdi ki, Azərbaycanda kəndlərdə sahibkarlığın və özünə məşğulluğun inkişafı layihəsi çərçivəsində Quba, Qusar, Xaçmaz, Şəki, Zaqatala, Qax, Lənkəran, Astara və Lerik rayonlarında kənd turizmi sahəsində 50 sahibkarlıq subyekti yaradılacaq. Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyinin rəhbəri Peter Mixalko isə nümayəndəliyin əsas təşəbbüsünün ölkədə 25 min kiçik və orta biznes subyektinə dəstək vermək olduğunu bildirdi. Kənd yerlərinin inkişafı ilə bağlı nəzərə alınmalı bir sıra məqamlar var. Kiçik və orta biznes subyektlərinə dəstəyimiz davam edəcək. Kənd yerlərinin inkişafı ilə bağlı biliklərin ötürülməsi, keyfiyyətli qida istehsalı, ekoloji kənd təsərrüfatı ilə bir çox aspektlər mövcuddur. Aqrar Kredit və İnkişaf Agentliyinin sədri Seymur Mövlayev isə bildirdi ki, agroturizm üçün dağlıq ərazilər, xüsusilə Şəki, Zaqatala, Quba rayonları daha əlverişlidir. Zümrüd İbrahimova, Ələkbər Baxşıyev, ATV Xəbər.